xeyir olsun. Bu gün mən sizə söz verdiyim kimi qozun iç pərdələrindən, gördüyünüz kimi bu iç pərdələrdən evdə yod, evdə təbii yod hazırlamağı öyrədəcəm. Bunun üçün bizə lazımdır təxmini 100-150 qozun iç pərdəsi və yarım litr tut arağı. Mütləq tut arağı olmalıdır, yüksək faizli tut arağı olmalıdır, yəni keyfiyyətinə görə. Demək, yarım litr tut arağına şüşə qab olsa daha yaxşı olar, belə şüşə qab. Tut arağına 100-150 belə iç pərdəni doldurursunuz, yığırsınız içinə və 40 gün qaranlıq bir otaqda saxlayırsınız. 40 gün saxladıqdan sonra artıq təbii yodumuz demək olar ki, hazırdır. Və istifadə qaydasını mən indi sizə başa salım. Əgər zob xəstəliyindən əziyyət çəkirsinizsə və çox fəsadlar verirsə bu xəstəlik sizə, deməli hər gün, günorta və axşam yemək arası yarım stakan da ola bilər, yarım stakandan az da ola bilər. Yəni kim içə bilərsə. Suya, qaynamış ilıq suya bir çay qaşığı bu hazırladığımız bu suyu. Bir çay qaşığı bu təbii yodu deyək, daha yaxşı olar. Bu yodu əlavə edirsiniz yarım stakan suya, içirsiniz. Yemək arası gündə 2 dəfə. Hardasa bir ay bunu içirsiniz, bir aydan sonra mütləq fasilə verin. Yəni fasilə mütləq deyil, təxminən 10 gün, 15 gün fasilə verirsiniz. Fasilədən sonra yenə də içə bilərsiniz. Əgər zob xəstəliyindən həddindən artıq əziyyət çəkirsinizsə, əgər zob xəstəliyi sizdə yeni əmələ gəlibsə, bu çarə ilə, gördüyünüz hazırladığınız bu dərmanla, bu çarə ilə zob xəstəliyinin qarşısını almış olacaqsınız. Əgər zob xəstəliyi yoxdursa, istəmirsiniz əmələ gəlsin. Ümumiyyətlə, yodsuzluqdan bədənimizdə bir çox fəsadlar baş verir. Yəqin ki, çoxunuzun məlumatınız var. İstəyirsiniz ki, bunun qarşısını alasınız. Hal-hazırda sularda da yodsuzluq baş alıb gedir. Yəni, çətindir. Təbii, aptek yodunu alıb içmək olmur. Əgər belə içmək istəyirsinizsə, ev şəraitində özünüz hazırlayıb içmək istəyirsinizsə, həftədə 2 dəfə yarım stakan suya yenə də bir dediyim kimi bir çay qaşığı bu sudan əlavə edirsiniz yarım stakan suya. Gündə 2 dəfə, 3 dəfə içirsiniz. Yəni gün ərzində 2 dəfə ya 3 dəfə, 2 dəfə daha yaxşı olar, 3 dəfə artıq olmasın, içirsiniz. Yenə də deyirəm, zob xəstəliyiniz yoxdursa, həftədə 1 dəfə, yalnız 1 dəfə bunu içsəniz daha yaxşıdır. Yəni hər şeyin artığı zərərlidir, çox içməyin. Əgər zobunuz varsa, dediyim kimi hər gün, bir ay, hər gün günorta və axşam yeməkləri arası yarım stakan suya qatırsınız, içirsiniz. İnşallah xeyrində görərsiniz.